Hal-hazırda farmakologiya sahəsində ən böyük problemlərdən biri də saxta dərmanlardır. Elə bir dərmana möcüzəvi görsənməsi üçün bütün vasitələrdən yararlanırlar. Yəni bir dərmanın satışından milyonlarla gəlir əldə etmək naminə insan sağlamlığını riskə atmaq olar? Bəzi dərman şirkətləri hər zaman mən sizin sağlamlığınız üçün çalışıram deyirlər. Bəzi dərman şirkətlərinin sırf cibini doldurmaq üçün nələr əl atdığını eşidəndə adamın tükləri biz-biz olur. Bilirsən, farmakologiya sahəsində bəzi maraqlı, eyni zamanda şok edici hallar var. Xüsusən də həmin şirkətlərin qeyri-etik davranışları ilə bağlı. Bu təkcə elmi tərəfdən deyil, həm də sosial baxımından çox vacib bir mövzudur. Dediklərimi eşidəndə özün də şoka düşəcəksən. Amma inan, bu reallıqdır. Hazırsansa, başlayaq. Təsəvvür elə ki, kliniki tədqiqatlarda şirkətlər bəzən dərmanların effektivliyini şişirdir. Yan təsirlərini isə bilərəkdən gizlədirlər. Ya da biraz insaflı davranıb yazırlar, amma bunu oxumaq üçün sənə lupa lazım ola bilər. Elə bir dərmanın möcüzəvi görsənməsi üçün bütün vasitələrdən yararlanırlar. Xüsusilə antidepressanlar və ağrıkəsicilər sayəsində bu cür fırıldaqlar tez-tez ortaya çıxır. Hətta olur ki, hansısa dərmanın real effektivliyi heç sübut edilməyib, amma ona bir ton reklam çəkirlər və bazara atırlar. Vəssalam, adamlar da aldanır. Məsələnin ən pis tərəfi də odur ki, nəticədə günahsız insanlar bunun əziyyətini çəkir. Biri sağalmaq ümidi ilə bu dərmanı qəbul edir, amma heç bir fayda görmür. Üstəlik də ağır yan təsirlərini görür. Bu insafsızlıq deyil də nədir? Mən sənə konkret bir misal deyim. Vioxx adlı ağrıkəsici dərman var idi. 2000-ci ilin əvvəllərində Amerika Birləşmiş Ştatlarında çox populyar olan bu dərmanın istehsalçısı Merck şirkəti idi. Bu şirkət dərmanın ürək-damar xəstəlikləri riskini artırdığını bilsə də, ictimaiyyətdən gizlətmişdi. Hər tabletin infarkt, insult riskini yüksəkdiyini bilmədən Vioxxu istifadə edən o qədər insan var idi ki, 2004-cü ildə Vioxx dərmanını bazardan çıxardılar. Araşdırmalar göstərdi ki, o vaxta qədər 10 minlərlə insan bu dərmandan ziyan görmüşdü. Hətta ölüm halları da baş vermişdi. Xəstələr həkimlərin yazdığı reseptlərə güvənib qəbul etmişdilər, amma bilmirdilər ki, qəbul etdikləri hər həb ürək-damar sağlamlıqlarını məhv edir. Bu hələ başlanğıcdır. Mən sənə nələr danışacağam. Özdə sırf qəzet xəbərləri və ya söz-söhbətdən danışmıram. Araşdırmaların, məhkəmə proseslərinin nəticələri var. Hamısı sənədləşdirilib. İndi sənə başqa bir hadisədə danışacağam. Əl-ayağı, daxili orqanları qüsurlu dünyaya gələn uşaqları xatırladan, hələ də insanların yadından çıxmayan talidomid faciəsini. 1957-ci ildə Almaniyada Grünenthal adlı dərman firması talidomid istehsal etmişdi. Güya ki, yuxusuzluq narahatlıq üçün yaxşı imiş. Sonralar da bu dərman hamilə qadınlarda ürək bulanma və qusmaya qarşı məsləhət görüldü. Bir neçə il ərzində Avropada daxil olmaqla bir çox ölkədə minlərlə insan bundan istifadə edirdi. Reseptsiz satılırdı deyə adamlar sakitləşdirici kimi tez-tez bu dərmanı alırdı. Amma 1961-ci ildə məlum oldu ki, bu dərman hamiləlik dönəmində ciddi doğuş qüsurlarına səbəb olur. Avstraliyalı doktor William McBride və Alman doktor Wedekind Lenz apardıqları araşdırmalarla sübut etdilər ki, talidomid embrionun damar formalaşması və hüceyrə bölünməsinə maneə törədir. Təsəvvür elə. Bəzi uşaqların əl-ayağı çox kiçik formalaşmışdı. Bəzilərində daxili orqanlarda qüsurlar ortaya çıxmışdı. Hətta bir qismi doğulmadan tələf olmuşdu. Nəysə də faciə. Elə həmin il, yəni 1961-in əvvəlində dərmanı bazardan dərhal yığışdırdılar. Amma o vaxta qədər kim bilir nə qədər ailənin övladı əlildə oldu. Deyilənə görə məhz bu talidomid skandalından sonra bütün dərmanlar bazara çıxmadan öncə ciddi kliniki sınaqlardan keçməyə başladı. Yəni bəşəriyyət bu dəhşətli hadisədən dərs çıxardı. Yenə də talidomid bugün bəzi qan xərçəngi növlərində və cüzəmə qarşı istifadə edilir, amma çox məhdud şərtlərlə. Xüsusilə hamilə qadınların istifadəsi qəti qadağandır. Məncə bu cür hallar göstərir ki, çox ciddi qaydalar, çox ciddi monitorinqlər vacibdir. Amma görürsən ki, bəzən də pul hər şeydir deyib, qaydaların üstündən keçənlər tapılır. Yəni bir dərmanın satışından milyonlarla gəlir əldə etmək naminə insan sağlamlığını riskə atmaq olar? Harda qaldı bəşəri dəyərlər? Harda qaldı Hipokrat andı?
Açığı məncə bu kimi hallar yalnız qanunvericiliklə deyil, həm də ictimai qınaqla qarşılanmalıdır. Çünki bu təkcə 1-2 nəfərin problemi deyil, milyonlarla insanın həyat keyfiyyətinə toxunan məsələdir. Bəzi dərman şirkətləri hər zaman mən sizin sağlamlığınız üçün çalışıram deyirlər. Amma tarixdən də görürük ki, hər şirkət üçün prioritet insan həyatı deyil. İşin içində böyük pullar, maraqlar var. Ona görə də mən hər zaman deyirəm, gözümüzü açıq saxlayaq. Hər dərmana, kör-körana inanmayaq. Dərman qəbul edərkən şirkətin keçmişinə, araşdırmalarına, hər şeyinə bir balaca diqqət yetirmək lazımdır. Hal-hazırda farmakologiya sahəsində ən böyük problemlərdən biri də saxta dərmanlardır. Bilirsən niyə saxta deyirəm? Gəl izah edim. Deyək ki, bir dərman var, illərdir istifadə olunur. Özü də effekti kifayət qədər yaxşıdır. Çox bilmiş farmasevtlər bu dərmanın adını biraz dəyişdirirlər, tərkibinə də cüzi bir şey qatırlar və deyirlər ki, bax, müasir texnologiya ilə super yeni dərman icad etmişik. Elə bir möcüzə yaradıblar, amma əslində dəyişən heç nə yoxdur. Elə eyni şeydir. Məsələn, tableti götürüb kapsula çevirirlər və 5 manatlıq şeyi 15 manata qoyub uzun təsirli adı ilə satırlar. Halbuki təsir ilə əvvəlki ilə eynidir. Amma bundan xəbərsiz xəstələr yenidir, yəqin daha effektiv olar deyib bu dərmana pul tökməli olur. Nəysə ki, marketinqin tələsinə düşürlər. Əlbəttə başa düşürəm, dərman istehsalı bahalı prosesdir, amma bu cür manipulyasiya eləmək düzgün deyil. Sən elə bilirsən özündə günah yoxdur. Apteka daxil olub farmasevtə "Filan şikayətin var, hansı daha yaxşıdırsa ver" demək nə dərəcədə düzgündür? Bu axı sənin sağlamlığındır, oyuncaq deyil. Səbəb nə olursa olsun, ilk öncə bir mütəxəssislə məsləhətləş, daha sonra apteka get. Bilirsən, bu dərman şirkətləri öz məhsullarını bazarda daha çox satmaq üçün nələr edirlər? Həkimləri hədəf alırlar. Açıq-aşkar ya da üstü örtülü şəkildə onları öz məhsullarını yazmağa məcbur edirlər. Necə? Konfrans dəvətləri, təlimlər, hətta səyahət biletləri. Həkimlərə belə bonuslar təklif edirlər. Deyək ki, bir dərman var, heç də hər xəstəyə lazım deyil. Amma o həkim şirkətdən aldığı dəstəyin təsiri altında qalır və ona sərf edir deyə xəstəyə yazdığı reseptdə o dərmanı da əlavə edir. Nəticədə xəstəyə nə olur? Ehtiyacı olmasa da həmin dərmanlara görə pul ödəyir. Ən pis odur ki, həkimlər bu addımları atanda öz peşə etikalarını pozurlar. İnan, bəzən həkimlər xəstəyə lazım olan ucuz dərmanı yazmaq əvəzinə sponsor olan şirkətin məhsullarını seçirlər. Dərman alanda mütləq ikinci, üçüncü həkimin rəyini almaq, özümüz də bir balaca araşdırma aparmaq heç vaxt pis olmaz. Bir də həkimə gedəndə məcbur deyil ki, nə yazdı onu dərhal alasan. Soruşa bilərsən ki, doktor, bu dərmanın ucuz alternativi yoxdur. Bunun yan təsirləri nədir? Bəli, bəlkə sənə daha münasib variant təklif edəcək. Nə qədər çətin olsa da səsimizi çıxartmalı, maraqlanmalıyıq. Mən bilirəm, bu bütün həkimlərə, bütün dərman şirkətlərinə aid deyil. Amma gərək bu barədə danışaq ki, ictimai qınaq olsun, insanlar da məlumatlı olsunlar. Məlumatlı olmaq bəzən ən yaxşı müdafiədir. Sən də nə vaxtsa belə halla qarşılaşmısansa, rəy bölməsində bizə yaz. Hamımız bilək, paylaşaq ki, başqaları da ehtiyatını tutsun. Yeri gəlmişkən, danışdıq, amma sən hələ də kanala abunə olmamısan, videomuza da like qoymamısan. Axı mən səni gözləyirəm. Etdin? O zaman davam edə bilərik. Bilirsən, vaksin mövzusu da dərmanlarla bağlı ən maraqlı, eyni zamanda ən həssas mövzulardan biridir. Çünki vaksini körpələrə, uşaqlara onları təhlükəli xəstəliklərdən qorusun deyə vururlar. Ancaq təsəvvür elə ki, bu prosesdə səhv olsa nələr baş verə bilər. Bəlkə də indiyə də eşitməmisən, amma 1955-ci ildə Amerika Birləşmiş Ştatlarında elə bir hadisə olub ki, adam eşidəndə dəhşətə gəlir. O vaxt Qatar Laboratories adlı şirkət poliomielit əleyhinə vaksin hazırlamışdı. Poliomielit uşaqlarda əzələ zəifliyi, hətta iflic yaradır. Dəhşətli bir xəstəlikdir. Vaksin isə təəssüf ki, düzgün zəiflədilməmiş və içində hələ də aktiv poliovirusları qalmışdı. Nəticədə nə oldu? O vaksini alan 40 min uşaq poliovirusa yoluxdu. 200 nəfər iflic oldu, onu isə həlak oldu. Bəli, valideynlər uşaqlarını xəstəlikdən qorumaq üçün peyvənd etdirdilər, amma nəticə tam tərsinə oldu. Bəziləri virusu ailə üzvlərinə də keçirdi. Düşün bir, səhv bu qədər ailənin faciəsinə səbəb oldu. Təbii ki, bu hadisə böyük bir qalmaqala çevrildi. O vaxtdan vaksinlərə qarşı bəzi insanlarda inamsızlıq yarandı. Hələ indi də peyvənddən çəkinənlər tez-tez məhz bu cür faciələri misal çəkir. Amma əlbəttə elm bu səhvlərdən dərs alıb. İndiki vaksinlər çox sərt yoxlamalardan keçir ki, bir daha belə fəlakətlər yaşanmasın.
Amma belə faciəvi hadisələr təkcə praktiki səhvlərdən qaynaqlanmır. Bəzən elə təhlükəli iddialar ortaya atırlar ki, xalqın ağlı qarışır. Məsələn, 1998-ci ildə Andrew Wakefield adlı bir həkim dedi ki, MMR vaksini, yəni qızılça, məxmərək və parotitə qarşı peyvənd uşaqlarda autizm yaradır. Vəssalam. Hamı təşvişə düşdü və valideynlər bu peyvənddən imtina etdi. Bax, problem də buradadır ki, bu iddia tamamilə yalan idi. Məlum oldu ki, Andrew Wakefield'ın tədqiqatı cəfəngiyyatdan ibarət imiş. Heç bir elmi əsası yoxmuş. Hələ sonradan aydınlaşdı ki, o bəzi qruplar tərəfindən dəstəklənilmiş və hətta bu həkim maddi qazanc üçün insanları qorxutdu deyənlər də var idi. Nə qədər ailə isə bu araşdırmaya inanıb uşaqlarını peyvənd etdirmədi. Nəticədə həmin xəstəliklər yenidən yayıldı, yoluxmalar artdı, nə qədər uşaq qızılca məxmərəyə tutuldu. Bəziləri ağırlaşdı, hələ bu xəstəliklərdən ölənlər də oldu. Bütün səhiyyə qurumları dedi ki, buna əsas yoxdur, sakit olun. Amma adamlar Wakefield'ın tədqiqatına inandılar. Beləliklə görürsən dostum, səhv bir şirkətin əlindən də çıxa bilər, səhv bir alimin dilindən də çıxa bilər. Hər iki halda cəmiyyət böyük zərər görür. Halbuki bəlkə peyvəndlərin sayəsində minlərlə, milyonlarla insanın həyatı xilas olunur. Sadəcə bir pis nümunə bütün sistemə etibarı sarsıdır. Düzünü deyim, bu da tibbin ən böyük problemlərindən biridir. Burada əsas odur ki, elm səhvlərindən dərs alır, sistemləri sərtləşdirir. Məhz ona görə bugün vaksinlərin hazırlanması illərlə çəkir. Bir neçə fazalı kliniki sınaqlardan, müstəqil yoxlamalardan keçir, sonra bazara çıxır. Yenə də birdən nəsə səhv gedərsə deyə qorxanlar var. Haqlı bir qorxudur. Amma reallıq odur ki, müasir tibbi prosedurlar 50-60 il əvvəlkindən çox-çox etibarlıdır. Ona görə çox şeydə olduğu kimi vaksin məsələsində də insanlar məlumatlı olmalıdır. Bir hadisə eşitdikdə indi bunun mənbəyi nədir, elmi əsas varmı, mütəxəssislərin rəsmi nəyi nədir deyə araşdırmaq lazımdır. Heç nəyə kör-körənə inanmamaq, amma elmin səsi gələndə də onu dinləmək. Bəlkə elə bu söhbətləri edirik ki, sən də, mən də, başqaları da daha diqqətli olaq. Dərman, müalicə, hər nə olur olsun, bu dünyada 100% heç nə yoxdur. Amma biz heç olmasa biliklə, ağılla, bir də ehtiyatla davranıb riski minimuma endirə bilərik. Sən də, mən də sevdiklərimizə dayaq olub deyək. Sakit ol, araşdıraq, sonra qərar verək. Nə qədər ehtiyatlı olsaq, bir o qədər yaxşıdır. Son vaxtlar bilirsən, COVID-19 vaksinləri ilə bağlı da müxtəlif söz-söhbətlər gəzir. Həkimlərin dediyinə görə peyvəndin əks təsirləri əsasən qısa müddətli, yüngül olur. Ciddi fəsadlar isə olduqca nadir hallarda baş verir. Yəni, elmi nöqteyi nəzərdən faydası riskindən qat-qat üstündür. Amma yenə də bəziləri şübhələnir, çəkinir. Üstəlik Mark Zuckerberg'in COVID-19 vaksinləri haqqında verdiyi bəzi açıqlamaları da adamın beynində suallar doğurur. Mark Zuckerberg qatıldığı podkastda Biden administrasiyasının üzvlərinin onu vaksinlərin əks təsirləri ilə bağlı paylaşımları silmək üçün hədələdiyini deyib.